Salam, hər vaxtınız xeyir. Hava haqqında məlumatı izləyirsiniz. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə dəyişkən buludlu hava şəraiti müşahidə olunacaq. Eyni zamanda bəzi dağlıq və dağətəyi rayonlarda sulu qar və qar yağacağı ehtimal da var. Səhər ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi əsəcək, getdikcə güclənəcək. Ayrı-ayrı bölgələrimizə nəzər saldıqda isə Naxçıvan Muxtar Respublikasında arabir yağış yağacağı, dağlıq ərazilərdə sulu qar və qar yağacağı, günün ikinci yarısında tədricən kəsiləcəyi gözlənilir. Gündüz mülayim qərb küləyi əsəcək, havanın temperaturu gecə 5 dərəcə isti, bəzi yerlərdə 4 dərəcəyədək şaxta, gündüz saatlarında isə 10-16 dərəcə isti olacaq. Yuxarı Qarabağ, Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər və Daşkəsən Gədəbəy rayonlarında yağış yağacağı, sulu qar və qara keçəcəyi gözlənilir. Qərb küləyi əsəcəyi gecə və səhər ara bir güclənəcək. Havanın temperaturu gecə 3 dərəcədək şaxda, gündüz saatlarında isə 3-8 dərəcə isti olacaq. Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli və Cəbrayıl rayonlarında ara bir yağış yağacağı, gün ikinci yarısında tədricən kəsiləcəyi gözlənilir. Qərb küləyi əsəcək, gecə və səhər ara bir güclənəcək. Havanın temperaturu gecə 3-8, gündüz saatlarında isə 9-14 dərəcə isti təşkil edəcək. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayılı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızıquba, Xaçmaz və Qusar rayonlarında yağış yağacağı, bəzi yerlərdə sulu qara və qara keçəcəyi gözlənilir, ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi əsəcək, gecə və səhər ara bir güclənəcək. Havanın temperaturu gecə 2-7, gündüz saatlarında 8-13 dərəcə, dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcə edək isti, gündüz saatlarında isə 2-7 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında da ara bir yağış yağacağı, günün ikinci yarısında tədricən kəsiləcəyi gözlənilir. Qərb küləyi əsəcəyi, gecə və səhər ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 5-10, gündüz saatlarında isə 11-16 dərəcə isti təşkil edəcək. Masallı, Yardımlı, Lerik, Lənkəran və Astara rayonlarında da ara bir yağış yağacağı, dağlıq ərazilərdə sulu qara və qara keçəcəyi gözlənilir, şimal şərq küləyi əsəcək, gecə və səhər ara bir güclənəcək. Havanın temperaturu gecə 6-10, gündüz saatlarında 12-14 dərəcə, dağlarda gecə 5 dərəcə isti, gündüz saatlarında isə 7-12 dərəcə isti olacaq. Bakıda və Abşeron yarımadasında da dəyişkən buludlu hava şəraiti müşahidə olunacaq. Zəif qərb küləyi əsəcək, ara bir güclənəcək. Havanın temperaturu gecə 8-11, gündüz saatlarında 12-14 dərəcə, Bakıda gecə 9-11, gündüz saatlarında isə 12-14 dərəcə isti olacaq. Çox gözəl ifadə, çox. Bəs bu gözəl ifa kimə məxsusdur sizcə? Thank you.
güzel əziz tamaşaçılarımız. Elə bu gözəl musiqi sədaları altında mən söyləmək istəyərdim ki, təbii ki, təqdimata ehtiyacı olmayan bizim dəyərli ifaçımız Maestro Ceyhun bizim bugünkü verilişimizin havamızın qonağıdır. Xoş gəlmisiniz Ceyhun bəy. Xoş gününüz olsun və çox maraqlıdır. Hər verilişlərdə ifa eləmişik, amma Space telekanalı çox gözəl yaradıbdı və bu hava haqqında elə bilirsiniz, hava təkcə efirdə olmur, hava təbiətdə olmur, musiqidə də hava olur. Təbii ki. Və yağış kompozisiyası idi bizim dəyərli hava sevənlər. Elə tam, bax, elə bizim indiki fəslə tam uyğun bir mahnı ifa etdiniz. Ceyhun bəy, bizim üçün çox maraqlıdır ki, siz hansı havanı daha çox bəyənirsiniz? Sözün düzü, mən özüm yay aylarından daha çox xoşum gəlir, amma təbiətin hər fəslini sevirəm. Niyə? Yağışın da öz yeri var, soyuqlu, boranlı qar yağır, onun da öz maraqlı dadı var. Təbii ki. Ceyhun bəyə bir sualım da var sizə. Siz bu yaxınlarda hansı bölgəmizə yollanmışsınız? Mən bu yaxınlarda son olaraq bizim Goranboy Tərtər bölgəsində yollanmışam və hələ hava çox soyumamışdı, yəni paytaxtdan çıxanda. Sadəcə olaraq yol boyu hiss edirdim ki, qərbə tərəf getdikcə biraz hava sərtləşir və axşam Tərtərdə oradan da çox soyuq idi. Orada da hətta Murov dağın ətəyin tərəfində bir yer var idi, dostlarımızdan getmişdi ora, hamısını buradan salam deyirəm. Orada artıq gecə 0-1 idi, hiss edirdim ki, çöldə su donur. Yəni, hələ paytaxtda o vaxt var idi, 25-26 dərəcə istidir. Ümumiyyətlə, mən havanı çox sevirəm və hava ilə bilavasitə özüm də maraqlanıram, hərdən buludlara baxıram, hərdən küləyin istiqamətini müəyyənləşdirirəm, yəni çox sevirəm ki, hava haqqında, ümumiyyətlə, havadır, təbiətdir, bunlar insana hər zaman lazımlı bir amillərdir. Təbii ki. Təbii ki, Ceyhun bəy, bəs havanın necə olmasının sizin əhval-ruhiyyənizə nə dərəcədə təsiri var? Sözün düzü, biz sənət adamları sevirik ki, hava biraz isti olsun, yaz havası olsun, yəni yaxşı giyinək, verilişlərə gedəndə, el şənliklərinə gedəndə üstümüz palçığa batmasın, orada minimum şəraitdə bu kondisionerdən istifadə olsun, təbii bir hava olsun. Amma məsəl üçün, mənim üçün elə də bir fərqi yoxdur, yəni qışın. Yəni istər qarlı olsun, yağışlı olsun, küləkli hava şəraiti olsun, əgər Ceyhun bəy harasa yollanırsa, onun üçün fərqi yoxdur. Onun üçün fərqi yoxdur, çünki məsələn, bu yağış kompozisiyası çox, bu məsələn yağışda yaranır. Bugün mən sizin verilişə gələndə bizim bağda yağış yağırdı, şimal bölgəsindədir, biraz Sumqayıt tərəfdə. Yəni Bakıya gələndə yağış artıq qurumuşdu. Mənim özümə də maraqlıdır ki, bir də görürsünüz ki, yol gedirəm, artıq 1 metr yolu keçəndən sonra üstümə dolu da yağıb. Geri qayıtmışam, yer qurudu. Yəni o buludu da görmüşam havada. Bizimki həyatımız bu yollarda, tədbirlərdə keçir. Biz günəşin batmasını yox, biz o 7 rəngli göy qurşağında görmüşük yağışdan sonra. Yalandan tülkü yağışı deyirlər, tülkü havası. Onu da görmüşük. Bəlkə qara dağa çıxmışıq, borana düşmüşük. Düşmüşük aşağıda isti olub. Yəni, hər bir fəsildə, hər bir cəhətdə Allah Təalanın bizə göndərdiyi nemətdir və təbiətdə pis hava yoxdur. Məsələn, bu yaxınlarda bağda gördüm ki, bütün ağacların yarpağı tökülüb, yeni basdırdığım armud ağacı isti havaya allanıb təzdən yarpaqlı çiçək. Aha, maraqlıdır, maraqlıdır. Yəni, belə olur. Ceyhun bəy, siz düz qeyd edirsiniz, əziz tamaşaçılarımız. Elə sizdə də söyləmək istəyirəm ki, bax, ilin 365 günü havalar dəyişkən ola bilər, bu təbii bir haldır. Ceyhun bəy, əsas odur ki, elə bizim hər birimizin əhval-ruhiyyəsi hər zaman dəyişilməz olaraq qalsın. Sonda təbii ki, mən bizim dəyərli ifaçımız Maestro Ceyhuna öz dərin təşəkkürümü bildirirəm. Gəldi, bizim havamıza xoş abuhava bəxş etdi. Təşəkkürümü bildirirəm. Əziz tamaşaçılarımız, gələn şənbəyə dək deyirəm sizə, görüşənə dək. Gələn şənbə qonağımız olacaq, olmayacaq, bilmirəm. Yəni, sizi intizarda saxlamaq istəyirəm. Odur ki, çalışın ki, havanı izləyin, bizi hər zaman gözləyin.